arkadaşlar, bugün bize eksperiment olamız. Yani eksperimentimiz Uzbek bolları oğlak oldu, bolsa uçur boşka yollarda. Hani üstüde yordam verelim, çok yok mu, şunu tekşirip kuramız. Arkadaşlar, videoyu kurin ve abizadın like olsun, yorumlar olsun, kaldırın ve kanalımızda olur. Kanalımız hoşlar. We'll be right back.
11 жылдан бери баспаган 23 жаштагы жигит жардамга муктаж. Ага 40 000 доллар каражат керектелүүдө. Эгилип партада тура эмес отурат го. Партада жерге карап отуруп ошонтип пазон кичине кышык өсүп калганда тура эмес. Ошондо массаж кылыш керек деп ошол ДЦК областында да Роза Султанова деген бир эжеке массаж кылып тура эмес кылып койгон. Калегече азыр ушу байтече жүрө алмайсыз. Şu 2008-ci ildən bu gən vəqiyyədən ki, gən bir bəlinçələr gəb orıb görünüb, diyarınız qədən, deyəmə? Bəlinçə köp bordik, orman yerimiz qomadı, Kırgızstan, Özbekistan, Rusiya. Xozır, Andijan gəb bordik, oxra Andijan gəb borsa, şu anıq diyarınız qoyuldu. Şu puçka bulan, umurtqanı adresi qılış gərəkən. Köp yotkəndiz, köp umurtqa yazıb qoyub, xozır da puçka yəm, latiyyə. Şu köp yotkəndə, şu puçka İşləşi, yaxşı işləmək, hərəkət qıb qış gələyəkən bilə. İndi xozır bunun operasiya qılış gələyəm? Operasiya qılıb, boşqa, perisatka qılış gələyəm. Perisatka boşqa qılış gələyəm. Qayarda qılınan bu qılış gələyəm? Hindistanda bularkən. Cəmi bolub qancı kətədə bu operasiya? Bıraçlar, oşu, Anjan deyə bıraç, 40 min dolar kətədə. Anjan yaraşmasam, Erkin Ake bula gələyəm. Erkin Urun üç ab çıxıb, oşu kələb Erkin Ake. Özbəyəsən yəb çıxıb. Ozu boş bulup dur derken hadi. Selamun aleyküm, bollarım hoş geldiler. Benim bolam gibi mehribancılık kılıp, kegelilerin minmatı rahmet. Benim bolam için o eslik kılıp, çıralık kılıp, Allah'a vergeni giyem, minmatı şükür, dağları giyem şükür bolam. 10 yıldan beri karatmaya yerim, komadı, test durmadık. Paz bana hoş ne deyip, tep koyup ben karattım, operasyonlar kıldırdım Bişkek'e. Hammasını kıldım, bro, yordam sonra meyli bulam. Akası ikimiz hamma yordu, otası ölüp gitgeni 10 yıl boyu. Allah'a şükür, bu bulamı, rızkı uzu bulam. Hamma yordam kolunu bir oğuz yapın, hamma yordam kolunu çözdü rahmet. Allah'a şükür, endi şu bulamı. Operasyasiga 40 bin dolar deyip, poçkasını almıştırıp, pazman hoşluğuna doğdu. İlacımız yok, şimdi müracaat kılışı, anaka bulduk. Vergen kollar hiç kim dert görmesin, hiç kim kasalını madigini bulmasın. Azlar videoluluğun üçlerden ibaret edin. Videoluluğun üçlerden ibaret edin. Videoluluğun üçlerden ibaret edin. Like edin ve komentara tutup alın. Size yakından yorgan vergen Akre TV Dior buladı. Silka Sarkısanı da buladı. Dior kanalını. İyi videolarda görüşmeyeceğim.